Bilal müəllim, mən 30 ildir Tanış Muğan zonasına toylara gəldim. Lənkərandan başlamış. Bütün bu yaxınlarda da yardımlı da oldum. Masallı toyları. Oradan Cəlilabad zona birdir. Beləsuvara qədər bu zona birdir. Və mən şeir yazmaya bilməzdim. Bu zonaya yazdığım bir şeiri deyəcəm. Yaralı Qartal kitabımda, bir də Seyid Bayram Ocağı kitabında bu şeir gedib. İndi o kitabdan gətirməmişim. 2 ay müddətində 3 böyük kitabım buraxılıb. Qoy Ulu Tanrı, bizi yaradan Allah bu zonaya həmişə toy qismət eləsin. Çünki torpağının gözəlliyi qədər bu insanlarda zənginlik var, mənəvi zənginlik. O dünya malını mən varsaymıram. Ya beşə gəlib uşağını uğrayacaqlar, ya sabah özünü öldürəcəklər, ya bir iş törədəcəklər. Amma əbədi bir zənginlik var. Allaha inanmaq və mənəvi cəhətdən zəngin olmaq. Mən onu xalqıma arzu edirəm. Min kök üstə qurulmuşam. Çeşmələrdən durulmuşam. Təbiətə vurulmuşam Talış Muğan zonasında. Lənkərandı eşqim, andım astarada, o da yandım. Niyə o da yandım? Cənuba sərhəddir, yarımız o üzdə, yarımız bu üzdə. Göy üzündə nə çən görəm, nə bulud. Dodaqlarda nə qəm görəm, nə sükut. Vağzalarda dəyişəydi marşrut, Bakı Təbriz qatarına minəydik, ölməyədik o günləri görək. Ona görə yazıram ki, Lənkərandı eşqim, andım astarada, o da yandım. Masallını ocaq sandım Talış Muğan zonasında. Yardımının cah cəlalı, meşələri yaşıl xalı. Ələ düşməz lerik balı Talış Muğan zonasında. Gözəllik var, aşıyan var, bu hikməti daşıyan var. 150 il yaşayan var Talış Muğan zonasında. Dostlarım da Aqil Azər, hər birisi qiymətli zər. Eh, nə çoxdur ər oğlu ər Talış Muğan zonasında. Mələklərin salamı var, insanlara inamı var, Peyğəmbərin kəlamı var Talış Muğan zonasında. Alqaydam izim qalar, odum qalar, közüm qalar. Mən getsəm də sözüm qalar Talış Muğan zonasında. Gəlin bu zonanı yaşadayım, bu torpağa vurulanların ünvanına bir əl çalıq alqaydam.